sevgi mezarda, ürey azarda, ahır pazarda satıldı namus. Ne kaldı yatta, mehbet atta, ayaklar atta atıldı namus. Üreyler yara, taleyler kara, namussuzlara kuduzdu namus. Satanlar satır, alanlar alır, para gepiydi, ucuzdu namus. Ne kaldı yatta, mehbet atta, ayarlar altta atıldı namus. Üreyler yara, hey taleyler kara, namussuzlara zinetti namus. Geyretti namus, bize Tanrı'dan neymetti namus. Sevgi mezarda, ürey azarda, ahır pazarda satıldı namus. Ne kaldı yatta, mehbet atta, ayaklar altta atıldı namus. Salam aleyküm. Aleyküm salam. Necə bugün belə geç gəlmisən? Məni gözlədiyini bilmirdim. Sən olduqca hiləgər adamsan. Hər şeydən yaxşı xəbərim var. Sözün düzü, bugün səni tanımaq olmur. Yaxşı, gəl mənim otağıma keçək. Sənə yaxşı bir xəbərim var. Əlbəttə, əgər bu sənin üçün təzə xəbərdirsə. Yaxşı, gəl gedək. Bura bax, ay qız. Bugün səndən nə baş verib belə, hə? Bəs də özünü bilməməzliyə vurdun. Mən nə edəmişəm ki? Elə mən də səndən soruşmaq istəyirdim. Sən mənim atamla nə danışmısan? O sənə deməyib? Yox, o sənin haqqında çox danışmadı. Heç mən də soruşa bilmədim. Yaxşı, bəs o sənə nə dedi? Dedi ki, klinikanı mənim adıma keçirmək istəyir. Doğrudan? Mən özüm də buna hələ də inana bilmirəm. İndi de görüm, sən onu necə yola gətirmisən? Əşi, bəsdir gərək. Mən bilmirəm ona təsir eləyən hansı sözüm olub, amma istərdim ki, bir şeyi biləsən və bunu yadında saxla. Mən sənin düşmənin deyiləm. Hələ də başa düşməmsən ki, biz sənlə eyni amala xidmət edirik. Yaxşı. Bunu qeyd eləyək? Qeyd eləyək. Bugün restoranın hesabı mənlikdir. Restorana nə inirsən, he? Deyirəm, bəlkə həmişə getdiyimiz yerə gedək. Nə deyirsən? Axı, sənin üçün çox darıxmışam. Ey, ağını çıxartma. Yadından çıxıb ki, biz indi işdəyik. Mən bir şeyi başa düşə bilmirəm. Sən niyə birdən-birə belə dəyişmisən, hı? Çünki ağıllanmışam. İndi sənə görə özünü damdan atmağa hazır olan o yeni yetmə qız yoxdur. Ha, bu aydın görünür. Amma sənin bu ağıllanmağın xoşuma gəlir. Yaxşısan? Bayaq həkiminlə danışdım. Dəyişikliklər yaxşıdır. Mən burada nə vaxta kimi qalacam, hə? Necə yəni, Gülnara, hə? Tez bir zamanda balamı qucağıma almaq istəyirəm. Bir az da səbr elə. Allahın izni ilə çox az qalıb. Nə olub, Əlişir, əzizim? Gülnara, bilirəm, bəlkə də bunu təkrarlamağım düzgün deyil. Amma bunu sənə bir də deməliyəm. Biz bu uşağı... Yox. Bu barədə mən ümumiyyətlə danışmaq istəmirəm. Axı, Gülnara, sən... Xahiş edirəm, Əlişir, əzizim. Heç olmasa bugün qanımı qaraltma yaxşı.
İmkan ver, bir gün də olsa sakit nəfəs alım. Olar? Yaxşı, yaxşı. Hər şey yaxşıdır, əzizim. Hə. Hara gedirsən? Qalib gələcək. Sənəm bilə getməliyik. Niyə? Sən də elə danışırsan ki, elə bilə heç nə bilmirsən. Bilirəm. Heç olmasa, məndən bir məsləhətləşəydin də, bir soruşaydın. Ay, nədir? Sən hələ də buna qarşısan? Hə? Axı, Qalib ondan evlənməyə qərar verib. Bura bax, ümumiyyətlə sizlə nə baş verir? Qardaşın aşıq ola bilər. Bəs sən niyə başını işlətmirsən? Ay, salam əleyküm. Gedək? Əleyküm əsalam. Yezlə, necəsən? Nə var, nə yox? Vəziyyət. Sən necəsən? Yaxşıyam, sağ ol. Mənim də həmişəki kimi. Sən özün necəsən? Səni belə sevincə görəndən sonra pis ola bilərəm. Yəsin, əzizim. Qalib, mən səni düşündüyümə görə deyirəm. Bəlkə bu haqda yaxşı fikirləşəsən. Nəyə fikirləşim? Artıq fikirləşib qərar vermişəm. Evlənəcəm. Bəs Teymur necə olsun? O həbsxanadan çıxsa nə olacaq? Nə ola bilər axı? Mən o qızla evlənmək istəyirəm və salam. Qalan məsələləri sonra həll eləyərik. Əgər qismətimdə onun əlində ölmək varsa, deməli öləcəm. Kim öz qismətindən qaça bilər axı? Ay Allah, Qalib, o nə sözdür deyirsən? Ağzından yel aparsın. Düz deyirəm də, bacı. Yeznəmi heç cür rahat sala bilmirik. Yaxşısı budur ki, xeyir dua verəsən. Axı, bizim böyüyümüz sənsən, Yeznə. Hə, tez ol. Xoşbəxt ol. Amin, nə olur olsun, xeyri olsun. Bəxtin gözəl yolun açı olsun. Ay, sağ ol, Allah əkbər. Gidək, gidək, gidək. Bu uşaq yenə hara itib batıb. Gözəl öləndən sonra da rahat ola bilmədim. Hər şey yaxşıdır, əzizim. Dünəndən bəri rahatlıq tapmırsan. Belə vəziyyətdə də gülməyə hazırsan. Nəyiniyim, indi oturum ağlayam. O balaca uşaq deyil ki, yoxa çıxsın. Artıq yekə kişidir, nə olur? Bu uşağın sənə oxşamasını heç istəmirdim. Amma alma düşəndə ağacdan uzağa düşmür. Bax, artıq özünə gəlirsən, afərin. Sənin taleyinin alın yazısı mənəm. Başa düşəy, arvad. Bəsdi görək. Mən sənin arvadın deyiləm. Elə demə. Cəmaat buna nə deyər? Cəmaatın fikri sənə nə vaxtdan belə maraqlı olub, hə? Yax, mənə qətiyyən maraqlı deyil. Mən bunu sənə görə deyirəm, ay arvad. Daha sənə sözüm yoxdur. Səni heç nə narahat eləmir. Nə olur olsun, heç nə vecinə deyil. Yadında saxla, güclü adamlar həmişə belə olurlar. Doğrudan, sən belə güclüsən, ağıllısan, belə ağıllısansa ged oğlunu tap. Öyrən gör uşağın haralarda veyillənir. Mənə qulaz, sən ondan əl çək, o bu dəqiqə özündə deyil. Ağlı başına gələn kimi yenə qayıdıb yanına gələcək. Yadında saxla, kişilərin həyatı belədir. Onların həyatı küçədə keçir. Küçədə səfil həyatı sürən kişi xeylağını ancaq yiyəsiz itlərlə müqayisə eləmək olar. Hətta o avara itlər də evlərini qoruyurlar. Günara. Hə, necəsiz? Sən necəsən? Yoxsa Dilnaz yenə bura gəlib, hə? Yox, o... O haradadır? Evdədir, gəlmədi. Evdə qaldı, narahat olma. Mən özüm gəlmişəm. Dünən mən çox qorxdum. Bizi bağışla. Səni qorxmaq istəməzdi Günara. Bəs bura niyə gəlmisən? Əlişir gedib, burada deyil. Yox, mən Əlişirin yanına gəlməmişəm. Mən sənin yanına gəlmişəm. Məni bağışla. Hər şey yaxşıdır. Bilirsən Günara, bəlkə də bu haqda danışmaq düz deyil, amma sözün düzü, o gün mən özüm də çox qorxdum.
Qorxdun, nədən? Sən... Dünən dedin ki, uşağı verməyəcəksən. Buna görə. Axı, siz necə adamlarsınız, hə? Arvadın gəlməyib, indi də sən gəlib başlamısan? Yox, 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 yox. Onu demirəm. Heç bilmirəm necə deyim. Mən sadəcə narahat olmağa başlamışam. Yaxşı olar ki, sən arvadına görə narahat olasan, bildin? Xətinə dəyməsin amma. Məncə sənin arvadının başına hava gəlib. Sənə bir məsləhət verim. Onun sağlamlığı haqda fikirləş, yaxşı? Düz deyirsən. Dünən arvadım özünü dəli kimi aparırdı, amma o sağlamdı günləri. Sadəcə səndən biraz ehtiyat edir. Qorxur ki, birdən uşağı vermək istəməzsən. Sən onu qorxutmusan. Nə? Məsələ bundadır. O mənim otağıma gəlib, bətnimdə olan körpəyə yiyə çıxmaq istəyəndə, mənim balam deyib əzizləyəndə sən haradaydın, hə? Maraqlıdır. 9 ay bətnimdə, vücudumda gəzdirdiyim bir uşağı mən niyə kiməsə verməliyəm? Hələ üstəlik, məni ələ salıb, alçaldıb, utanmadan gülürsüz də? O əlinə bıçaq götürüb burada qalmaqal salmışdı. Ay, amma sizi qorxudan yenə də mən oluram, hə? Sən haqlısan. Əslində düz deyirsən. Xahiş edirəm, bizi bağışla. Bağışlamıram. Mən bağışlamaq istəyərdim. Amma səncə bu hərəkətə nə ad vermək olar? Həkimlər deyirlər ki, mənə qətiyyən həyəcanlanmaq olmaz. Deyirlər, hər dəqiqə nəsə ola bilər. Hamı işindədir, problemi ilə məşğuldur. Heç olmasa sizin götürmək istədiyiniz uşağa yazığınız gəlsin. Məni fikirləşmirsinizsə, heç olmasa bu uşağı fikirləşin. Belə getsə uşaq tələf ola bilər. İmkan verin, bu uşaq sağlam doğulsun da. Məni rahat buraxın. Əgər sizə bu uşaq lazımdırsa, mənim yanıma gəlməyin. Mən körpəmi qucağıma sağlam almaq istəyirəm. Yaxşı. O vaxta qədər ümumiyyətlə gözümə görünməyin. Çıxın, gedin. Yaxşı. Yaxşı, gəlin bacı. Biz günahkarıq. Sən özündən müğayət ol, yaxşı? Ay, arvad. Sən niyə gəlinin yanına getmədin? Nadirə getdi də, ay kişi. O niyə? Özü dedi ki, gedib onu görmək istəyir. Mane olmayan ver. Qoy onlar ikilikdə rahat-rahat söhbət eləsinlər. Hə, belədir. Bəs sən özün söhbət eləmisən? Kimlə? Kimlə olacaq? Nadirə ilə də? Yox, nə söhbət eləyəcəm? Sənin ağlın başındadır? Nə? Mən sənə demədim ki, qızınla söhbət elə, gör nə eləyib, niyə qayıdıb gəlib? Adam bir soruşub öyrənməz. Oy. Öyrən gör, o bivec əri hardadır? O bura niyə gəlib? Bəlkə elə dalaşıblar. Bəlkə elə onu evdən qovub. Bilmək olmaz, bəlkə çoxdan boşanıblar. Oy, tövbə de, ay kişi. Yaxşı, bəs o niyə bura gəlib? Yəqin bizim üçün darıxıb da. Bəlkə yenidən münasibət yaratmağa gəlib. Ya da öz hərəkətlərinə görə üzr istəməyə gəlib. Yaxşı, yaxşı. Bəs onda niyə tək gəlib? Niyə əri də ondan gəlməyib? Səni başa düşə bilmirəm, ay arvad. Axı, sən niyə ondan heç nə soruşmamısan? Nə bilim, ağlıma gəlmədi də. Ağlına gəlməyib. Ondan hər şey soruş. Sonra qərar verərik, görək nə edirik. O bura elə belə qayıdıb gəlməz, heç öz xoşu ilə də qayıdıb gedən də deyil. Nə baş verdiyini öyrənmək lazımdır. Yaxşı, yaxşı, ay kişi. Səni başa düşdüm. Ay, yemək soydu ki. Ay. Ay. Sən xeyr ola bura gəlmisən. Uşaqlıqda sən mənim ən yaxın rəfiqəm idin. İndi məni görəndə elə bil əcəlini görürsən, qorxursan. Yox, elə deyil. Sadəcə mən
Təəccübləndim. Sən bura nə vaxt gəlmisən? Xeyli vaxtı. Bayaq mən həyətə çıxdım ki, təmiz hava alım. Hə, gördüm. Nəyi gördün? Səni. Həmin o oğlanı da gördüm. O kim idi ki? Sən Batır qardaşı deyirsən? Hə, onun adı Batırdı? Hə də, o qardaşın Əlişirin dostudur. Əgər o Əlişirin dostudursa, sənin yanında nə işi vardı? O mənim yanıma gəlməmişdi. Əslində o Əlişirin yanına gəlmişdi. Mən də ona dedim ki, Əlişir burada yoxdur, işə gedib. Niyə mən elə baxırsan? Başa düşmədim Nadirə. Sən ümumiyyətlə nə fikirləşirsən? Mən heç özüm də bilmirəm nə fikirləşim. Sən ondan o qədər söhbət elədin ki, bu qədər vaxtı ərim yoxdur, işə gedib deyirdin. Bəs də axmaq-axmaq danışdın. O mənim əhvalımı soruşurdu. Sən ümumiyyətlə niyə gəlmisən? Sənə baş çəkməyə gəlmişəm. Gəlin, bacı. Məni yaman sevindirdin. Hə, səni təbrik eləyirəm, evə qayıtmısan. Çox sağ ol. Amma mən heç cür inanmıram bu səni sevindirsin. Bu nə deməkdir? Bu deməkdir ki, indi biz əvvəlki kimi yaxın rəfiqə deyilik. Heç ola da bilmərik. Nədir? Deməli, onda düşməniyi? Sən artıq o evdə çox qala bilməyəcəksən. Alo. Alo, salam əleyküm, necəsən? Yaxşıyam, sən necəsən? Telefona niyə cavab vermirsən? Yoxsa çay dəmləyirdin? Nə çay? Necə yəni nə çay? Bacıma çay vermək istəmirsən? Yox, mən işdəyəm. Niyə işdəsən? Bacım sizdədir, sən bilmirdin ki? Bilirdim, amma nədənsə utandım. Ona görə də işə gəlmək istədim. Burada demək olar ki, hər şey həll olunub. Amma sən orada utanırsan. Nədən utanırsan, hə? Axı tezliklə toyumuz olacaq. Qızların belə naz eləməyi olur. Onlar həmişə çay dəmləyib gətirmirlər. Sizin küçənizdə dayanmışam. Fikirləşdim çıxarsan söhbət eləyərik. Niyə? Fikirləşdim böyüklər evdə söhbət eləyəndə biz də burada dayanıb söhbət eləyərik də. Nə var ki? Doğrudan. Hə. Heyf ki, burada deyilsən. Sən, deyəsən, hardan qız aldığını hələ də başa düşməmisən. Ay səni, bura necə yerdir ki? Deyim, mən də bilim. Kənddə, küçədə qızla oğlan bir dəqiqə də olsun dayanıb söhbət eləyə bilməzdər. Bəsdir, görəksən Allah. Deyirsən, indi burada tək oturub çəkinib qorxmalıyam, hə? Qorxmalıyam ki, kənd uşaqları gəlib məni döyərlər, hə? Hə, imkanım varsa, maşında otur, aşağı düşmə. Yaxşı. Deməli, sən mənə bunu demək üçün zəng eləmişsin? Yox, mən sənə... Mənə nə? Hər şey yaxşıdır? Hə, yaxşıdır. Soruşmaq istəyirdim ki, bugün görüşəcəyik. Hə, görüşəcəyik. Bacımı evə aparıb, sonra sənin yanına gələcəm. Yaxşı, danışdıq. Oldu. Hələlik, özündən müğayət ol. Oldu, sən də müğayət ol. Sağ ol. Bir daha xoş gəlmişsiniz Ayquda. Xoş gördük. Çox sağ olun, bacıcam. Sizin də yanınızda xəcalətliyəm. Biz bu məsələni çox ləngitdik. Ümid eləyirəm, sizə gələn o bir elçilərə razılıq verməmişsiniz. Yox, elə şey olar. Bizim kişi belə şeylərə ciddi yanaşır. Dedi ki, bir aldakı qalibə razılıq vermişik, nə qədər lazım olsa gözləyəcəyik. Çox sağ olun, o çox yaxşı insandı. Amma düzünü deyim ki,
Mən narahat olmağa başlamışdım. Niyə, ay bacı? Çünki siz deyəndə ki, sənəmin toyunu təxirə salırıq. Elə bildim ki, onu bəyənməmişsiniz. Sonra da daha bura gəlmədiniz. Yox, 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 ay bacı. O nə deməkdi? Əslində, mən sənəmlə bağlı hər şeyi öyrənmişəm. Necə qız olduğunu öyrəndim. Hmm. Bu məsələdə onun heç bir günahı yoxdur. Heç bir günahı yoxdur. Düz deyirsiniz. Sənəm həqiqətən yaxşı qızdı. Elə ona görə biz onu tez ərə verib, üzərimizə düşən borcumuzu yerinə yetirmək istəyirik. Başa düşürəm. Bəs necə? Biz artıq qərar vermişik. İndi sizlə bir yerdə toy gününü təyin eləmək istəyirik. Qərarınız qətidir? Bu dəfə fikrinizi dəyişməyəcəksiniz ki. Yox, ay bacı, dedim axı. Tez bir vaxtda toy eləyib, sənəmi evimizə aparmaq istəyirəm. Elə qardaşım da onu çox istəyir. Artıq geriyə yol yoxdur. Yaxşı, amma bizdə adətən toy gününü kişilər təyin eləyir. Mən ərimin razılığını alıb gəlmişəm. O dedi ki, toyu istədiyiniz günə təyin eləyə bilərsiniz. Mənim ərim indi işdədi. Sizə cavab verməzdən əvvəl ondan soruşub razılığını almalıyam. Siz toyu nə vaxta planlaşdırırsınız? Toyu gələn aya. O vaxta qədər siz də, biz də hazırlıq görərik. Hə, yaxşı fikirdir. Yaxşı. Onda siz ərinizlə danışıb xəbər eləyərsiniz. Oldu? Əgər o razılıq versə, mənə zəng eləyərsiniz. Sonra dəqiq bir gün təyin eləyib, toy eləyərik. Yaxşı? Hə, yaxşı. Olar, razılaşdıq. Oldu. Xeyr, dua verin. İlahi, amin. Balalarımız xoşbəxt olsun, qoşa qarısınlar. Amin. Amin. Evimizə xoş gəlmişsiniz. Sağ olun. Eşidirəm. Alo, qardaş, sən haradasan? Nadirə, sənsən? Hə, qardaş, haradasan? Tez ol, tələs klinikaya gəl. Niyə? Hər şey yaxşıdır? Gülnarənin sancıları başlayıb. Nə? Bəs sən anama demirsən? Onlara demişəm, qorxma. Artıq yoldadılar, gəlirlər. Onlara nə dedin? Gülnarənin vəziyyəti aktar dedim. Sən də haradasansa tez çıx gəl. Tez ol, qardaş, tələs. Gəl. Yaxşı. Oldu, biraz tələs. Aha, yaxşı, yaxşı, yaxşı. Gəlirəm, indi gəlirəm. Hey, biraz tələs də, ay arvad. Bu dəqiqə, bu dəqiqə. Salam əleyküm, qardaş. Necəsin? Əleyküm, hər şey yaxşıdır. Gəlin, sən yaxşısan. Sağ ol, qardaş. Tək ki, siz yaxşı olun. Hə, yaxşı, yaxşı. Bu dəqiqə gəlirik. Yaxşı, yaxşı. Birazdan oradayıq. Oy, sən artıq gəlmişsən. Salam əleyküm, bacı. Əleyküm, salam. Necəsən? Yaxşıyam, sağ ol. Hə, sancıları başlayıb. Hə, başlayıb. Artıq bizi çağırırlar. Deyirəm Allahın köməkliyi ilə, tezliklə balamızı qucağımıza alaq. Allah əkbər, sən artıq hazırsan. Hə, bir dəqiqə dayan, dediklərimin hamısını götürmüşsən. Hər şey hazırdır, bacı. Hə, onda gedək. Hə, gedək. Gəl. Dostum, hə? Necəsən, qardaş? Sən necəsən? Hər şey yaxşıdır, nə olub? Hara tələsirsən belə? Hər şey yaxşıdır. Hə, hə. Sadəcə, sən özün yaxşısan. Yaxşıyam, sağ ol. Nə olub? Hər şey yaxşıdır. Sən niyə belə sevinəcəksən? Hə, yaxşıdır. Mən küçədə bir tanışımla görüşməliyəm. Ona görə də... Əgər bir problem varsa, deyim, mən də səndən gedim. Yox. Hər şey qaydasındadır. Hə, hər şey qaydasındadır. Heç bir problem yoxdur. Lap yaxşı. Yaxşı, danışarıq. Yaxşı, oldu, danışarıq. Oldu. Mənə zəng eləyərsən. Salam əleyküm. Əleyküm əsəlam. Buyur. Necəsən? Çox sağ ol, yaxşıyam. Yaraşıqlı oğlan. Necə gəldin? Çoxdan da görünmürsən. Hə, əvvəllər... Gülnarənin yanına gələrdim. Amma o daha işdən çıxıb. Neyinəyim, sənin yanına gəlməyəcəydim ki. Düz deyirsən, amma Gülnarənin yeri görünür. Burada tək qalmışam, çox darıxıram. Doğrudan? Bəlkə məni işə götürəsən. Nə danışırsan? Sən burada işləyə bilməzsən. Niyə işləyə bilmirəm? Sən bir yerdə oturan adam deyilsən axı. Burada 100% darıxarsan. Hə, görünür sən məni əməli başlı tanıyırsan, hə?
Eğer başka bir sözün varsa buyur de. Bir de Allah bilir ne vaxt geleceğim. Zarafa deliyirəm. Birden elə bilersen sənə vurulmuş ama. Ah, yox. Yaxşı. Mən buradan bir iki şey almalıyam. Yaxşı. Yad yerə getmək istəmədim, ona görə bura gəldim. Yaxşı, yaxşı. Nə lazımdır, buyur de. Tuş, dodaq boyası, kosmetika vasitələri alacağım. Yaxşı, indi verərəm. Bir dəqiqə. Günlərə necədir? Uşaq hələ doğulmayıb ki? Yox, hələ xəstəxanadadır. Amma uşaq tezliklə doğulmalıdır. Lap yaxşı. Ay Allah, ona demişdim ki, bugün yanına gedəcəm. Bir dəqiqə gözlə, qoy ona zəng eləyim. Yaxşı. Bəlkə elə ona da nəsə lazımdır. Alo. Alo. Günlərə, necəsən? Yox, mən Nadirəyəm. Lalə, sənsən? Hə, Nadirə, bu sənsən? Hə, mənəm. Bəs Gülnarə hardadır? O indi yaxşıdır? Gülnarə bu dəqiqə həkim nəzarəti altındadır. O nə deməkdir? O yaxşıdır, narahat olma. Düzünü də görüm. Nə deyim, düzünü deyirəm də. Yoxsa yenə ondan dalaşmısan? Sən Allah, hay həşir salma. Onun sancıları başlayıb. Elə bu dəqiqə onu içəri apardılar. Necə? Nə vaxt? Elə indi apardılar. İndi gəlirəm. Mən getməliyəm. Niyə, hər şey yaxşıdır? Hə, bunları saxla. Gələn dəfə gələndə apararam. Axı, nə olub, ha? Gülnarənin sancıları başlayıb. Mən xəstəxanaya getməliyəm. Lap vaxtında getmişik, Qalib. Biraz da yubansaydıq, qız əlimizdən çıxacaqdı. Niyə elə deyirsən? Ona yenə elçi gəlib? Əgər belədirsə, tək edim, onlarla özüm danışım. Sakit ol, səsgül salma. Dedim ki, biraz da yubansaydıq. Əgər onu versəydilər, sən ölərdin. Bəsdi görək. Mən utandırma, bacı. Nədir? Sən utanırsa, hə? Bəsdi görək. Nədir? Mən utana bilmərəm. Mən də adamam da. Yaxşı. Axır ki, alındı da, hə, bacı? Məsələ həll olundu. Gələn ay toydu. 100%? Hə, 100%. İndi təkcə qalır günü təyin eləmək. O dedi ki, əri ilə danışıb, sonra mənə zəng eləyəcək. Aydındır. Alo. Alo, Qalib, necəsən dostum? Hə, sağ ol dostum, sən necəsən, işlərin necədir? Yaxşıyam, çox sağ ol. Haradasın? Mən küçədəyəm, nə olub, hər şey yaxşıdır? Hə, yaxşıdır, sadəcə birdən yadıma düşdün. Kazım, sən məni elə belə yad eləməzsən, belə vərdişin yoxdur, yəqin ki, nəsə olub. Əslində, bunu sənə deməməliydim, amma yenə də deməyə özümə borc bildim dostum. Nə olub, uzatma, tez ol, de görək. Uzun sözün qısası, Günarənin sancıları başlayıb. Necə? Günarənin sancıları başlayıb, doğuşdadır. Sən bunu hardan eşitmisən? Mən mağazadaydım, Günarənin rəfiqəsi gəlmişdi. O da bunu eşitib tələm-tələsi getdi. Yaxşı, sağ ol, sonra danışarıq. Yaxşı, sağ ol. Hey, sən nə inirsən? Axı, nə baş verib, Qalib? Hər şey yaxşıdır, sürəti biraz azad. Hə, biraz yaxşıdır, yaxşıdır. Sür. Mənim işim var, bacı. Hə, buyurun, xanım. Yaxşı, nə yiyəcək, əzizim? Bilmirəm, nəsə qeyri-adi bir şey yiyək. Sənin kefin kökü olanda kaprizlərin öz-özünə yoxa çıxır, düzdür? Hə, bəzən buna özüm də təəccüblənirəm. Təbrik edirəm. Nəhayət ki, öz məqsədindən nail olursan. Mən onsuz da buna nail olacaqdım. Sən ki bilirsən? Hə, düz deyirsən. Amma atamın qoyduğu şərt məni biraz narahat eləyir. O səndən nəsə şərt kəsib ki? Sən bayaq sözə başladın, amma axıra çatdırmadın. Sən atamı tanıyırsan. Mənim atamı klinikadan çox insanların həyatına rahat eləyir. O dedi ki, klinikanı mənim adıma keçirəcək. Amma bir şərtlə ki, mən əsas idarəçiliyi Əlişirə verəcəm. O necə olur elə? Yəni, klinikanın idarəçiliyini. O dedi ki, xəstələrlə iş sistemi və digər işləri Əlişir həkim həyata keçirəcək. Mənim vəzifəm ondan yüksək olacaq. Mən sadəcə pulları hesablayacağım. Bir tərəfdən bu yaxşıdır. Bundan sonra bizim belə görüşmək üçün çox vaxtımız olacaq. Düzdür, amma bu iş mənim çox xoşuma gəlirdi. Hə, axı, insanları idarə eləmək sənin üçün ən vacib məsələdir, hı? Yox, məsələ bunda deyil. Sadəcə mən məsuliyyətli işləri çox sevirəm. Mən sadə həyat tərzi yaşayanda bezirəm. Yaxşı, narahat olma.
Əsas odur ki, klinika sənin adına keçəcək. Hə, əslində düzdür. İndi məni başqa şey narahat edir. Atandan xilas olmaq planı necə olsun? Yoxsa buna bu dəqiqə ehtiyac yoxdur? Hələlik ehtiyac yoxdur. Biz bu planı sonraya saxlayaq. Aydındır. Onda özünə yemək seç. Gəl bunu öz aramızda qeyd eləyək. Yaxşı. Hə, eşidirəm. Ay, mən səni öldürəcəm. Öldürəcəm. Hər şey yaxşıdır. Nə olur? Sən hardasan? Axı, niyə? Soruşuram, sən hardasan? Hə, mən yoldayam, gəlirəm. De görüm, yaxşısan? Ay, yox, yaxşı deyiləm. Lənətə gələsən, lənətə gələsən. Ay. Özünü ələ al. Hamı buradadır, hamı buradadır. Təkcə sən yoxsan, niyə? Gülnara, həkimlər yanındadır. Sənə nəzarət eləyirlər. Yaramaz. Sənə nifrət eləyirəm. Sənə nifrət eləyirəm. Növbəti dəfə özün doğacaqsan. Özünü ələ al. Sən əsəbləşmək olmaz axı. Ay. Yaxşı, yaxşı. Özünü ələ al. Əsəbləşmə. Ay Allah, mən qorxuram. Ay Allah. Sür də, axmaq. Düş, düş. Düş, tez ol, düş, düş. Nə olub? Salamatdır, tez ol. Sənin ağlın başındadır. Tələsirəm, keç görüm. Hara gedirsən, qalib? Dayan, görün. Çox vacib işim varsa da danışarım. Dayan, sən işə getməyəcəksin. Axı, hara gedirsən? Sənə dedim ki, dayan. Qalib. Eşidirsən, qalib. Yaramaz. Yaramaz, sən görərsən. Bunun əlindən bir gündə rahatlığımız yoxdur ki. Buna görə bir gündə rahatlıq tapa bilmirik. Alo? Sən qalibə nə dedin? Zəngər bacı, salam əleyküm. Əleyküm əsalam. Deyirəm qalibə nə dedin? Nə demişəm ki, bacı? O belə tələm-tələsik hara getdi? Bilmirəm, mən ona eşədimədim axı. Qulaq as, məni aldatmağı ağlına da gətirmə. Tez ol, de görüm nə baş verib. Bacı, mən doğrudan eşə bilmirəm. Kazım. Bacı, mən ona eşədimədim. Kazım, nə qədər ki dostun bir axmaqlıq eləməyib, de görüm nə olub? Ay, onu nə vaxt içəri aparıblar? Mən sizə zəng eləyəndən sonra onu içəri apardılar. Ümid eləyirəm, hər şey yaxşı olar. Hər şey yaxşı olacaq, gəlin. Allahın izni ilə. Allah Sən olsa. Çox fikir eləmə. Allah kömək olsun, qardaş. Salam əleyküm, necəsiz? Əleyküm əsəlam. Necəsən? Sən necəsən? İşləri necədir, bacıcan? Gəl bura. De görüm, yaxşısan. Amma sən çox dəyişmisən. Doğrudan? Elə sən özün də yaşa dolmuşsan. Sən nə vaxt qayıtmısan? Bəsdir görək. Yəqin Gülnara sənə hər şeyi danışıb. Vallahi desəm ki, danışmayıb, yalan olar. Amma o da hər şeyi dəqiq bilmir. Bu yaxınlarda. Yaxşı. Vəziyyəti necədir? Ərin yaxşıdır? Yaxşıdır, pis deyil. Əslində, bizim müzakirə eləməli çox mövzumuz var. Yəni, nəyi deyirsən? Məsələn, xaricdə necə yaşamısan? Hansı çətinliklərlə üzləşmişsən? Hə, danışarıq. Hə, oğlum da gəldi. Hə, tez deyilə şad xəbəri işləyik. Gəlib çıxdın, oğlum. Hər şey yaxşıdır, ata. Gülnarə hardadır? Sakit ol, oğlum. Arvadın içərdədir. O mənə zəng eləmişdi. O yaxşıdır, ana. Hə, yaxşıdır. Narahat olma. Həkimlər nəzarət eləyirlər. Əlişir? Bəli. Sizi bir dəqiqə olar. Aha, yaxşı. Gəlirəm. Mən indi gəlirəm. Görəsən, salamatlıqdır. Siz nahaq çölə çıxmışsınız. İçəri keçin. Sakit dayan. Yoxsa burada mı olacaqsınız? Ay, mən mütləq danışmalıyam. Danışmalıyam, əlçək. Ay. Salam əleyküm. Gülnara, sən yaxşısan? Qardaş, o mənə qulaq as. Yaxşı, siz gedin. Mən onu içəri keçirəm. Narahat olmayın. Niyə otaqdan çıxmışsan, Gülnara? Dəli olmuşsan?
Belə getsə bu da doğacaqsa, belə olmaz axı. Mən sənə nifrət eləyirəm, nifrət eləyirəm, başa düşdən. Səni öldürmək istəyirəm, Əlişir. Yaxşı, yaxşı, sən nə desən o olacaq, nə desən o olacaq. İçəri keç, axı sənə burada dayanmaq olmaz. Gülnarə, inan mənə, inan mənə. Mən həkiməm, bilirəm ki, tezliklə doğacaqsan. Burada doğmaq istəyirsən, dayan bu dəqiqə tibb bacısını çağırıb. İçəri keçməyəcəm. Mənə diqqətlə qulaq as, diqqətlə qulaq as. Mən balamı heç kimə verən deyiləm, başa düş. Məni başa düşürsən? Yaxşı. Başa düşdün? Yaxşı, yaxşı. Başa düşdüm, başa düşdüm. Bu dəqiqə tibb bacısını çağırıram. İndi isə rədd ol gözümün qabağından. Rədd ol. Dedim ki, rədd ol. Yaxşı. Tibb bacısı, bura gəlin. Əzizim, mən sizə nə dedim? Onu içəri aparın. Mən uşağımı heç kimə verməyəcəm. Yaxşı, gedək. Uşağımı heç kimə verməyəcəm. Yaxşı, ay, dedim ki... Tez ol, içəri keç. Balamı heç kimə verməyəcəm. Yaxşı, yaxşı. Sən özün günahkarsan. Oldu, rahat olma. Heç kimə verməyəcəm. Qalib. Dayan, Qalib. Sənin burada nə işin var? Bəs sənin burada nə işin var? Hə? Mən səni aparmağa gəlmişəm. Mən içəri keçməliyəm. Yox. Sən mənlə gedəcəksən. Mən getməyəcəm, bacı. İçəridə mənim oğlum doğulur. Yum ağzını. O uşağın atası var. Gülnarənin də əri var. Sən orada nə edəcəksən? Qalib, bacın düz deyir. İndi onun öz həyatı var. Sən mənim işlərimə qarışma, yum ağzını. Mən onsuz da içəri keçəcəm. Bəsdi, Qalib. Həyatın indi qaydasına düşməyə başlayır. Yenə hər şeyi körrəmə. Bacı, axı o mənim uşağımdı, niyə başa düşmürsən? Fərqi yoxdur, nə olur olsun. Sən ora getməyəcəksən. Bizi rüsvay eləməyin bəs eləmədi, hə? O pozğun qıza görə atam da dünyasını dəyişdi. Amma sənin gözlərin yenə də açılmır. Bəs də məni bezdirmisən, bacı. Mən uşaq deyiləm. Onsuz da içəri keçəcəm. İçəri girsən, məni bir də görməyəcəksən. Sənin kimi qardaşım olmayacaq. Hesab elə ki, sənin bacın yoxdur. Qalib, sən ümumiyyətlə nə inirsən, hə? Dostum, belə eləmə. Sən indi orada olmamalısan. Uşaq problemini sonra da həll eləmək olar. Bacını da fikirləş də, hə? Sən yum ağzını! Hər şeyin günahkarı sənsən! Qalib! Eşdirəm. Haradasın? İşdəyəm. Salamatlıqdır. Belə bir gündə bilməzdim ki, işdə oturub qalarsın. Başa düşmədim. O nə deməkdir? Dinləz. Gülnarə hazırda doğuşdadır. Sən yenə başladın. Yox, mən ciddi deyirəm. Hazırda doğum evinə gedirəm. Sənin ağlın başında da dinləz. Tez ol, elə bu dəqiqə evə qayıt. Sənə deyirəm ki, hazırda uşağımız doğulur. Sən niyə başa düşmürsən? Yaxşı, sən hardan bilirsən ki, Gülnarə doğuşdadır, hə? Axmaq deyiləm ki. Dünən tibb bacısı ilə danışıb ona pul vermişəm. Tez gəl, yoxsa belə getsə uşaqsız qalacaq. Bu olmayacaq. Əlişir sözündən dönən deyil. Bəs onda niyə sənə deməyib ki, Gülnarə doğuşdadır? Hə, oğlum. Hə, ata. Narahat olursan? Hə, görürsən, ata olmaq asan deyil mənim balam. Uşaq doğulana qədər belə narahat olursan, sonra da saçlarına dən düşür. Balalarına görə şad olursan, ona da asan deyil oğlum. İndi biraz özünü ələ al. Şad xəbər gözlə oğlum. Bayaq
Mən çıxanda tibb bacıları onu doğum şöbəsinə apardılar. Hə. Nə qədər vaxt keçib, hələ də bir xəbər yoxdur ata. Mən narahat oluram. Səbr elə. Səbr elə, oğlum. Elə bilirsən, uşağın dünyaya gəlməsi asandır. Hər şey yaxşı olacaq. Allah qoysa, hər şey yaxşı olacaq. Ümid eləyirəm, belə olar ata. Hə. Bu, qadınlar biraz acıblar. Mən onları aparım, aşağıda yeməkxanada bir stəkan çay çək gələk. Hı-hı. Tez qayıdacaq. Yaxşı, yaxşı. Əgər ondan bir xəbər olsa, mənə zəng elə, yaxşı? Əlbəttə. Gözdə qulaqda ola. Oldu. Yaxşı. Gəl, keç, otur. Otur. Bacı, keçdi. Mən işə getməliyəm. Otur. Bugün işə getməsən, heç nə olmaz. Yaxşı, mən artıq gedim. Sən də otur aşağı. Bir gün işləməsən, dünya dağılmaz. Başa düşdün? Orada hər şey əla idi. Amma yenə də... Adam özünü tənha hiss eləyir. Çünki doğmaların səndən uzaqda olur. Hə, düzdür. Amma buna baxmayaraq sənə həsəd aparıram. Yəni, xaricə getdiyinə görə. Başa düşürəm. Hamı həsəd aparır. Bəs əri niyə gəlməyib? Onun biraz işləri vardı. Aydındır. Valideynlərin səni bağışlayıb? Hələ ki, yox. Amma əvvəl-axır bağışlayacaqlar. Mən buna 100% əminəm. Əlbəttə, əlbəttə bağışlayacaqlar. Özü də bugün onların nəvəsi doğulacaq. Sevinclərindən səni bağışlayacaqlar. Mənə bax. Gülnarə neyniyib ki, qardaşımı yoldan çıxarıb? O nə deməkdir? Bunun nə demək olduğunu çox yaxşı başa düşürsən. Mən heç nə bilmirəm. Onların toyu olanda mən olmamışam. Sən hər şeyi çox yaxşı bilirsən. Mən buna tam əminəm. Ümid eləyirəm, heç olmasa doğulacaq uşaq qardaşımlandı. Sən əməlli başda ağ elədin, ha? Sualıma cavab ver. Başa düşmədim, sən dəli olmuşsan? Serial Space televiziyasının sifarişi ilə dublaj olunub. Balam özünü yaxşı hiss eləyir. Tibb bacısına de ki, körpəmi gətirsin. Mən getməliyəm. Getməyəcəksən. Mən sənəmin yanına gedirəm, Gülnarənin yanına getmirəm. Sənin gəlinin... Həqiqətən də ölüb? Axı, hamı onun dəfnində iştirak edib. Bəs onda bu qız kimdir? Mən onu görməliyəm. Yuya, görsən nə dəyişəcək ki? Onun uşağını özünə qaytara biləcəksən? Mənə ərə gəl, Milani. Mən səni xoşbəxt eləyəcəm. Biz çox sınaqlardan keçmişik. Bundan da keçəcəyik, ay arvad. Mən sevgiyə möhtac ola-ola zarıyıb yaşamaq istəmirəm. Başa düşürsən, Əlişir. Mən heç onu görə də bilmədim.